Reala baxırsınız. Bu il biz işğal tarixlərini deyil, zəfər tarixlərini qeyd edirik və zəfər tarixlərini yaşayırıq. Amma bununla belə Laçın dövrü, hazırki Laçın dövrü və 92-ci Laçın dövrü var. Bu danılmaz faktdır və həmin dövrdə nələrin baş verdiyini, həmin dövrün acı reallıqlarını, həmin dövrün elə şahidi millət vəkili Fəzail Ağamalı ilə söhbət əsnasında öyrənəcəyik. Fəzail Ağamalı, xoş gəlmişsiniz. Sağ olun, xoş gördük. Birbaşa, yəni bu böyük bir dövr keçib və nə yaxşı ki 29 il olmadı il dönümü olaraq bu zəfər tarixi oldu bu dəfə. Amma yenə də Laçının o vaxtki dövrünü bir xatırlayaq. Nələr baş verirdi? Təbii ki, bir növbədə izə verim mən. Yaratmış olduğunuz imkandan istifadə edib bütün xalqımıza, Laçından olan soydaşlarımıza göz aydınlığı verim ki, artıq onlar Laçın üçün göz yaşı tökmürlər, ah çəkmirlər, qəm qüssə içərisində deyirlər. Laçına köçməyi, Laçına qovuşmağı gözləyirlər. Bu, həqiqətən, sevinç gətirən, qürur doğuran bir tarix hadisədir. Lakin Laçının qayıtması ilə Laçının işğala qalması arasında 28 il bir məsafə oldu. Bu 28 il, necə deyərlər, bir igidin ömrüdür. Həmin zaman kəsində Azərbaycan xaotik vəziyyətdə idi. Ərzi-mərcilik hökm sürürdü. Ölkə idarə olunmaz vəziyyətdə idi. Mən çox yaxşı xatırlayıram. Və 1992-ci il bir sıra xoşa gəlməz hadisələrlə başlamışdı. İlk növbədə Xocalı faciəsi baş vermişdi. Xocalı faciəsində kifayət qədər məsuliyyət daşıyan Ayaz Metallıbov istifaya göndərilmişdi və hakimiyyətə o zaman Ali Sovetin sədri olan və özündə dediyi kimi böyük siyasətdə və idarəçilikdə yetərincə təcrübəsi olmayan Yaqub Məmmədov rəhbərlik edirdi. Komanda yox idi və hərə bir istiqamətə ölkəni sürükləməkdə idi. Xalq hərəkatı özünün pik nöqtəsini yaşayırdı. Xüsus olaraq etiraf etmək lazımdır ki, Xocalı faciəsindən Ayaz Mütəllibovun istifaya göndərilməsindən sonra Azərbaycan Xalq Cəbhəsi hakimiyyətə gəlmək üçün bütün mümkün olan və olmayan imkanlardan istifadə etməyə çalışırdı və eyni zamanda Azərbaycana qarşı dünya erməniliyinin gücü və imkanları, potensialı səfəvərliyə alınmışdı və geniş miqyas almışdı. Bir tərəfdə Amerika Birləşmiş Ştatlarında erməni lobbisinin güclü təsiri altında 97-ci düzəliş qəbul edilmişdi 92-ci ildə. Digər bir tərəfdən Yeltsin Rusiyasının Azərbaycana qarşı çox böyük, kəskin, mən deyərdim ki, mənfi münasibəti var idi və o ermənilərə vəd etmişdi ki, Qarabağı işğal edərək Ermənistana verəcək. Bunu açıq tekstlə də ifadə edirdi və Yeltsin Rusiyası ermənilərin yanındaydı və özünün həmi siyasi və belə deyək, mənəvi dəstəklə deyil, həm də canlı qüvvəsi ilə, hərbi texnikası ilə Azərbaycana qarşı döyüşlərdə fəal şəkildir və Şuşanın işğalında da həqiqətən və Xocalı faciəsində də 366-cı bildiyiniz kimi alayın çox mühüm rolu oldu və Rus qoşunlarının, Yeltsin Rusiyasının həmin dövrdəki qoşunlarının xüsusi təyinatları faktiki olaraq həm də Laçın işğalında da ciddi rol oynuyordu. Və Laçının işğalında həm də Rusiyanın Müdafiə Nazirliyinin tapşıqlarını yerinə yetirən Şahin Musayev var idi. O, hətta Azərbaycanda dövlət çevriş etməyə çalışırdı və birbaşa Müdafiə Nazirliyinin baş kəşfiyyat idarəsi ilə bağlı adam idi. Sonra Elbrus Orucov var idi. Eyni şəkildə o da Rusiya, Moskviya, Kremlə bağlı adam idi. Və Laçın faciəsi ərəfəsində mən xatırlayıram ki, həmin dövrdə mətbuatda da getdi, ayrı-ayrı deməli, rəsmi məlumatlara getdi ki, Şahin Musayevin xüsusi əmri ilə Laçın və deməli, Şuşa istiqamətində olan çox saylı
zabitler hərbidən uzaqlaşdırıldı. Yəni bölgədən uzaqlaşdırıldı. Onlara ezamiyyə verildi. Hı-hı. Və faktik olaraq deməli Laçın özü də Şuşadan sonra müdafiəsiz qaldı. Və Laçında könüllülər var idi. Özü müdafiə dəstələri var idi. Ona da Arif Paşayev müdafiə naziri sistemində də bir müddət çalışdı o. O rəhbərlik edirdi polkovnik kimi. Onu da aprel ayının 30-unda səhv etmirəmsə 92-ci aprelin 30-unda onu Şahin Musayevin əmri ilə tutduğu vəzifədən azad etdilər və faktorla o hər hansı bir səlahiyyət daşımadı ki, Laçın müdafiəsində iştirak eləsin. Və beləliklə könüllərin özü də faktorla başsız qaldı və könüllər də deməli Birləşmiş Erməni qüvvələrinə qarşı müharibədə demək olar ki, iştirak edə bilmədi. Məsələn, çətinliyi həm də ondaydı ki, faktorla Laçın iki istiqamətdən hücuma məruz qalırdı. Bir artıq işğal olunmuş Şuşa istiqamətindən oradan 366-cı alayın və eyni zamanda Dağlıq Qarabağda Quldur dəstələrinin bir çoxlu qüvvəsi ilə bir də Ermənistan tərəfindən Göl istiqamətindən gələrək Laçına və bu iki qüvvənin arasında qalan Laçın demək olar ki, müqavimət göstərə bilmədi və sonraki yazılarda da, sonraki araşdırmalarda da, təhlillərdə də, açıqlamalarda da göstərildi ki, o Şuşanın işğalıyla bərabər Laçın işğalında Rusiyanın minə yaxın xüsusi təyinatlı dəstələri çox ciddi və mühüm rol oynamışdır. Eyni zamanda onun hərbi texnikası və s. Və belə bir vəziyyətdə əslində Şuşa bir daha təkrar edirəm, Laçın tam müdafiəsiz qalmışdı. Və xalq içərisində, həmin zaman kəsində ciddi nüfuza malik olan Azərbaycan xalq cəbhəsi Şuşanın və Laçının müdafiəsində lazımı fəallığı göstərmədilər. Bir Etibar Məmmədov, o zaman xatırlayıram, Qəbələdən ona tabi olan bir yüzə yaxın dəstəni Laçına göndərdi. Özü ilə bərabər apardı. Etibar Məmmədov Bakıya qayıdan kimi onlar da Etibar Məmmədovun arxasında heç müdafiə eləmədilər. Həmin günün sabahı onlar da qayıtdılar Bakıya və Bakı xüsusi olaraq may ayının 15-də çox təlatümlü bir anını yaşayırdı. Xatırlatmaq istəyərdim ki, may ayının 15-də Ayaz Mütəllibov hakimiyyətə gəlmək istəyirdi və həqiqətən də o gəldi Milli Məclisə prezidentliyini bərpa etdi, bundan bağlı xüsusi iclas keçirildi. Lakin Azərbaycan Xalq Cəbhəsi Ayaz Mütəllibovu mayın 15-də Milli Məclisə hücum edərək, Ayaz Mütəllibovu eyni zamanda prezident aparatına hücum edərək, Ayaz Mütəllibovu hakimiyyətdən devirdilər may ayın 15-də. Və may ayın 15-də hakimiyyətdən devrildiyinə görə, Ayaz Mütəllibov və Moskviya bağlı olan Şahin Musayev və Elburu Sorucov oradakı olan rəsmi deməli döyüş qüvvələrini də, əsgər və zabitləri də həmin bölgədən çıxartdılar. Mayın 15-də. Və eyni zamanda orada polis, milis dəstələr də vardı, digər qüvvələr də vardı, dövlətə bağlı olan və Ayaz Mütəllibova Moskviya birbaşa bağlı olan qüvvələr deməli həmin mövqeyi qoydular və Laçından, Laçın ətrafından çıxdılar və eyni zamanda Qubadlı istiqamətindən də öz qüvvələrini çəkdilər və həmin zamanda sonrakı yazışmalarda, aslamalarda söylənilirdi ki, orada olan texnikanın özü də Şuşa istiqamətindən deyil, Qubadlı istiqamətindən, hələ o zaman Qubadlı ermənilər tərəfindən işğal edilməmişdi. Bakıya doğru yan almışdı. Və niyyət də bunun ibarət ki, yenidən Ayaz Mütəllibovu hakimiyyətə gətirsinlər. Və indi bu nə dərəcədə real idi, real deyildi deyəmərəm. Ancaq belə bir ehtimallarda var idi ki, faktik olaraq Rusiyanın ora yerləşmiş olduğu Şahin Musayevin və Yelvurs Oruzovun rəhbərlik etmiş olduğu kontingent niyyəti orada Laçını müdafiə etmək
və Ayaz Mütəllibovun mövqeyini Azərbaycanda möhkəmləndirmək məqsədi daşıyırdı. Lakin Ayaz Mütəllibov hakimiyyətdən devrildikdən sonra Moskvaya və Ayaz'a, Ayaz Mütəllibov bağlı olan həmin qüvvələr, dediyim əmr o generalların, polkovniklərin başçılığı ilə bölgəni tərk etdilər və Laçın özü müdafiə döyüşçülərinin ümidinə qaldı və tezliklə də deməli may ayının 18-92-ci ildə erməni silahlı qüvvələr tərəfindən işğal edildi və mən deyim ki, Laçın oğulları da qəhrəmancasına Laçını müdafiə etdilər. 300-dən yuxarı orada şəhid verilibdir. 60-dan yuxarı orada insanlar gürov götürüldü. Yəni orada da insanlar döyüşə-döyüşə nə imkanları varsa əllərindən gələni etdilər. Şuşada olduğu kimi. Şuşada o zaman kim döyüşürdü? Bir Ramiz Qəmbərovun dəstəsi vardı. Allah rəhmət eləsin o. Milli qəhrəman da verildi Şuşa batalyonu. Bir də Fəxrəddin Səfərov var. Bu dəqiqədə yaşayır. Onun batalyonuydu. Ki onlar Şuşa uğrunda əsas döyüşürdü. Rəhim Qaziyev orada sazolu artisti eləyirdi. Və niyyəti də tamamilə hakimiyyətə gəlmək və faktiki olaraq Rusiyanın maraqlarına xidmət etmək bir kimi şərəfsiz bir oyun içərisində idi. Və beləliklə, əslində Azərbaycanda xaotik vəziyyət, ölkənin idarə olunmaması və hakimiyyət uğrunda gedən mübarizə eyni zamanda xəyanət və Laçının da iş olunması ilə başa çatdı. Əslində, lakonik şəkildə bunu mən ifadə etdim ki, Şuşanı və Laçını zamanında tamamilə müdafiə etmək mümkün idi. Çox təəssüflər olsun ki, hakimiyyət uğrunda gedən amansız mübarizə ölkənin idarə olunmaması, xaotik vəziyyət və müxtəlif insanlardan asılı olan kiçik batalyonlar, silahlı dəstələr bunların hamısını cəmləyərək Şuşanın və Laçının müdafiəsinə yönətmək mümkün olmadı. Eyni zamanda verilən məlumatlara görə, sonraki məlumatlara görə ermənilərin hücumə ərəfəsində Ermənistan tərəfdən, eyni zamanda Şuşa tərəfdən bütün minalar təmizlənmişdi. Yəni, erməni qüvvələrinin hərəkəti üçün bütün imkanlar açılmışdı. Belə bir vəziyyətdə Laçın da xəyanətin və heç şübhəsiz ki, ermənilərin və Yeltsin Rusiyasının Azərbaycana qarşı düşmənçilik və torpağı işğal etmək layihəsinin planının tərkib hissəsi kimi işğala məruz qaldı. Konkret olaraq desə, ərazi vahidi kimi deyil də, yəni həlliyyəci olması baxımından Laçını itirməklə nə itirdik? Laçını itirməklə Fatih Orlu sonra Qubadlını itirdik biz. Və eyni zamanda həm də Laçını itirməklə biz Ermənistanın quru yolla, həmin dövrdə yeganə quru yol Laçından keçirdi. Yəni, Ermənistanın ərazisindən keçərək Vedidən, Vedibasardan Dərələzət, Dərələzdən Qarakesəyin ki, Siyana, Siyandan Gorusa, Gorusdan birbaşa Laçına quru yol açıldı. Bütün hərbi texnika, canlı qüvvə o yoluna daşındı. Daşındı. Və beləliklə, Laçın işğal olunması ilə təkcə Laçına yaxın olan rayonlar deyil, eyni zamanda bütövlükdə Aran Qarabağ, yəni Cəbrayır, Füzuli, Ağdam bu istiqamətlər işğala məruz qaldı. Çünki artıq yol açılmışdı. Oradan hərbi texnika gəlirdi, canlı qüvvə gəlirdi. Ermənistanın hər cür yardımlı və köməklilər separatçı qüvvələrə gəlir. Əslində, Fatih Qolla müharibəni də aparan ermənilər idi. Ermənilərdən bərabər Yeltsin Rusiyası idi. Və Laçının işğala məruz qalması ilə sonraki aylarda, sonraki zaman kəsində 7 rayonumuzun, digər 5 rayonun, 6 rayonunun da işğalı xeyli dərəcədə ermənilər üçün asanlaşdı. 28 il biz davamlı olaraq işğal tarixlərini qeyd etdik və hər dəfə də arzumuz vardı. İnşallah gələn il torpaqlarımızda qeyd olunsun. Artıq bu bəzilərinin xəyal qurmadığı, sadəcə sözdə dediyi bir ifadəyə çevrilmişdi. Amma 29-cu il dediyim kimi işğal tarixi kimi qeyd olmadı. Zəfər tarixi dekabr ayının 1-dən biz bir
belə nəfərin qanı tökülmədən Laçını qaytardıq. Artıq gözləyirik dediyiniz kimi, nə vaxt o torpaqlarda yenidən gedib evlərimizi bərpa edəcəyik. Xaosdan, xəyanətdən, xunta rejimindən gəldik. Bax, 28 il yolu keçdi, gəldik. Belə bir zəfər döyüşünə, qələbəyə gəldik, çatdıq. Əlbəttə, bu uzun bir yol idi. Uzun bir yol idi. Lakin ulu öndərimizin bu yaxınlarda, sizin də televiziya kanalınızda, başqa kanallarda da ulu öndərimizin düşü olmuş torpaqlarımızdan bağlı nikbin, cəsarətli və qətiyyətli fikirləri bir daha önə çəkilir. Və ulu öndərimiz bir mənalı şəkildə işi olmuş torpaqlarımızın azad edilməsini qətiyyətlə xalqımızın diqqətinə çatdırırdı. Bu sadəcə o dövlət başçısı üçün xalqımıza verilən bir təskinlik deyildi. Uzaq görənlik idi. Bu çağırış idi. Bu dövlətin və ulu öndərimizin qətiyyətli mövqeyi idi və bu mövqe kifayə qədər prinsipal idi. Və bəlli oldu ki, biz atəşkəsə nail olmaqla həmin torpaqlarımızı işğaldan azad olunmağın yoluna başlayırıq. Vaxt qazandıq. Vaxt qazandıq, imkan qazandıq. Ulu öndərə bəlli idi ki, bizi qarşıdan neft kontraktlarının bizə verəcəyi böyük maliyyə üstünlükləri olacaq. Bu maliyyə üstünlüyü varsa, ordu güclənəcək, texnikamız olacaq, hərbimiz modernləşəcək, ölkənin iqtisadiyyatı güclənəcək, cəmiyyət güclənəcək, onun immuniteti artacaq. Yeni nəsil yetişəcək. Yeni nəsil yetişəcək və bununla paralel olaraq vətənpərvərlik işçilərinin hər an elə bir rəsmi və qeyri rəsmi məclis yox idi ki, Platonu yox idi ki, ulu öndərimiz bununla bağlı fikirlərini ortaya qoysun. Sonrası nə oldu? Onun ardınca 2003-cü ildən başlayaraq İlham Əliyev ulu öndərimiz qədər, hətta ona yeni elementlər əlavə etməklə qətiyyətli şəkildə torpaqlarımızın azad olunması məsələsini ortalığa qoyurdu. Bir mənalı şəkildə. Baxın, 2003-cü ildə fikirlərini söylüyür. Həmin fikirləri 2020-ci ildə də deyirdi. O fikirləri sonraki illərdə də deyirdi. Hətta özünün çıxışlarında indiki Ermənistanın, Azərbaycanın tarixi torpaqları olduğu kimi tez ortalığa qoydu. Yəni, bu Zəngəzur Göyçə İrəvanın neçə əl bundan qabaq prezidentimiz tərəfindən rəsmi platformalarda açıq şəkildə ifadə et ki, bizim tarixi torpaqlarımızdır və s. Bütün bunların hamısı tədricən ölkə prezidenti tərəfindən səbrlə olduqca ölçülüb biçilmiş yol xəritəsini müəyyənləşdirərək, hədəfi müəyyənləşdirərək həmi hərbimiz gücləndi, həmi iqtisadiyyatımız gücləndi, həmi vətənpərvərlik yüksək səviyyədə oldu, xüsusi olaraq döyüşən əsasən, arası bir 90% millətinə, dövlətinə bağlı olan, torpağına bağlı olan bizim gənc, milli ruhlu zabitlərimiz yetişdi, formalaşdı. Onları Azərbaycanın öz ali məktəbləri, hərbi ali məktəbləri yetişirdi. Onlar Türkiyədə, dünyanın ayrı-ayrı yerlərində təlimlərdə oldular, kurslarda oldular və bizim zabitlərimiz İngiliz, Rus, erməni dilini bilirsə, xüsusi təyinatlarımız bu dili yüksək səviyyədə ifadə edib, erməninin dilini özünə qaytarmaqla əməliyyatları pozursa, bu artıq başqa bir möcüzədir. Ona görə də bu möcüzəni yaradan heç şübhəsiz ki, cənab prezidentimiz Ali Baş Komandan oldu və həqiqətən o bilirdi ki, nə vaxt, nəyi, necə edəcəyini dəqiq bilirdi. Və vaxtında, zamanında beynəlxalq şəraitdə nəzərə almaqla bütün məsələləri həll etməklə və nəhayət sentyabr ayının 27-sində əməliyyatlar başladı. Dekabrın 1-də torpaqlarımız işğaldan tamamilə azad edildi. Daha doğrusu 44 günlük dəmir yumruğu məntiqi onun Ermənistana vurmuş olduğu ağır, sarsıdıcı və ölümcül zərbələr 2020-ci ilin noyabrın 10-da kapitulyasiya aktının ermənilər tərəfindən imzalanması ilə başa çatdı. Və baxın, ermənilərin hətta deyək ki, o döyüşlərdə itki verərək almış olduğu Laçını, itki verərək almış olduğu Ağdamı, itki verərək almış olduğu Laçını biz itki vermədən geri aldıq.
Bir əskərimizin bunu qanamadı. Təbii, Ağdamda burada. Bəli, Ağdamda qayıtdım, bəli. Laçınımız Ağdam və eyni zamanda Kəlbəcər. Bunların hamısını ermənilər, baxma, nə qədər olmasa yenə itki vermişdi. Əlbəttə ki. Yüzlərin itki vermişdi. Təbii. O zaman da bizim qəhrəman, iki övladlarımız döyüşürdü, vuruşurdu. Və təmpərvər övladlarımız ön cəbhədə idi. Lakin komandanlıq yox idi. Onlara deməli, vahid rəhbərlik yox idi. Ona görə də o dövrdə də ermənilərə ciddi müqavimət göstərirdi bizim övladlarımız. İndiki deməli, qazilərimiz qədər, indiki əsgərlərimiz qədər. İndi bu ordu ilə ölkə prezidenti dünya miqyasına ibrət dərsi verdi və yeni tarix yazdı və möcüzələr yaratdı. Məğlub ölkəni qalib ölkəyə, məğlub xalqı qalib xalqa çevirə bildi və bizim zədələnmiş ləyaqətimiz özümüzə qayıtdı. Təşəkkür edirəm Fəzal müəllim. Çox sağ olun. Əslində faktlar və sentimental məqamlarla dolu bir çıxış idi. Qürur hissidir var. Yəni başqa nəsə deməyə çətindir. Laçın öz Laçın dövrünü yaşayır. 44 günlük zəfər savaşı, dəmir yumruq əməliyyatı və Ermənistanın kapitulyasiyası 28 ilin yekununda baş verənlər bunlar idi və bunlar da qürur vericidir. Hələlik.